aldığın maaşın o bomba kardeş. Farklı yaza o kadar zor. Dolanla hedef kimi. Ne kadar maaş alırsın? O kadar çok alırım. 135 manat alırım. Üstelik kiriye kalırım. 120 manat veririm. Üstelik aliment veririm. Yerde ne kadar kaldı? Aliment bir de kiriye pılı. Yerde ne kadar kalır? Hesabla. Hedef kimi yaşıyoruz. Ağzından millet kırılır. Böyle de yeter de. Pis değil. Çatır. 360 manat alırım da. Allah bereket versin. Nelere çatır diyen de özümüze de. Aldığınız maaşla dolanabilirsiniz mi? Vallahi aldığımız maaş diyende kim dolanabilir ki biz dolanabilir. Ben yani ki özümüz aldığımız maaştan razı deyirik. Razı diyende biz o maaşının ailenin büdcəsiyle hesablayanda qətiyyən mən onunla razılaşmıram. Ne de ki dolandırmak qeyri mümkündür, dolanabilmirim. Xeyir. Şimdi 230 manat maaş alıyoruz, 36 manat. Aldığınız pensiyayla dolanabilirsiniz mi? Xeyir. 11 5 aylı yok. Neter dolanım baş verdim. İşleyenim yok, getirenim yok. Öyle de. Başka sen sağ ol. Burası krizisinden dolanır. Yürüyüp ancak pul götürürük, kalırız esir yesir, kaytara da bilmirik. Öyle de. Dolanma olur, alava xerç çıkmasa dolanma olur. Başka için gene sağ olsun baktığında pensiyemiz verirler. Vermezse ne ayrar o. Ama alır o da, Allah bereket versin. Yemeğimize, hamısına çatır, hele nevelerimize de kömek edilir. Özüm de işlemirəm, yoldaşım da işlemir. Belə çatsın işte, olanda iş olanda gelir, olmayan da belə kalır. İki tane uşağıdır, məktəbə gedir. Heç bir yerdə nə yardım almıram, nə maaş almıram. Məşğulluğa da yazılmışam, adım gedir məşğulluğa. 2 ildir orada qeydiyyatlıyam. Hələ deyirlər, iş olanda sizə iş verəcək. Çətini çəkirəm. Yəni bu bahalıqla, bu dolanışıqla, yəni ki işləmirəm də, heç bir yerdə işləmirəm. Heç bir yerdə də gəlirim yoxdur. Yox, çatmır, azdır. Başka ne diyebilirim ki, 250 manat pensiyalına, o da çatmır elə. 80 manat dermanlara veririm, özüm xəstəyəm. Su qalanındakı dolanmağa. Pensiyonu bütər edirik de, bütər arvadan aldığımız suyla bütər dolanmağa yaxşıdır. Nə qərar, qismət ilahidir. Biraz bir artırırsa daha yaxşı olur. Pensiya biraz azdır. Mən məsələn 430 manat alıram. O biraz çətinlik yaradır. Ev kirayələri, su pulu, qaz pulu hamısı qalxıb. İndi onu çatdırmaq üçün əlavə pensiyanı artırmaq lazımdır. Allah bərəkət versin. Razıyam. Pensiyonersiniz? Bəli, pensiyonerəm. Onu deməzlər, Allah bərəkət versin. Çox şükür olsun Allahın gözəl varlığına. Pensiya alıram, ailətdə dolanırıq yavaş-yavaş. Çatdırma? Yox, belə təmiz çatdırma yox. Mütəxəssis dolanırıq, dolandıran Allah. Belə. Yəni normal çatdırma? Normal yox, çünki ailəmiz maşallah əhatəlidir. Ona görə də elə belə dolanır bilirik. Nəhayət ki, dolana bilirik. Düzü. Düzü dolandıqdır. Heç xəstəliyimizə ondan sonra heç bir şeyimizə çatmır. Ancaq elə bizim o komandandı xərclərimizə. Uşaqdır, görsən lazımdır, nəvət də xəstələnir, ona lazım olanda istifadə edilir. Başqa? Pensiya alırsınız? Hə, pensiya alırsınız. Evdə, yox, evdə işləyən də yoxdur. Xeyr, ona görə ki, mənim balalarım işləmirlər, ona görə də 5 dənə nəvə saxlayıram. O əskərdən gəlib nəvəm, heç yerdə işləmir. Məcburam onu mən təmin edəyəm.